Dövlət başçısının Şəmkirdə açılışını etdiyi sosial obyektlər rayonun iqtisadi həyatında mühüm əhəmiyyət kəsb edir. Azərışıq Açıq Səhmdar Cəmiyyətinin Şəmkir Avtomat İdarəetmə və Nəzarət Mərkəzinin işə salınması, əhalinin fasiləsiz olaraq elektrik enerjisi ilə təchizatına, Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Şəmkir filialının açılışı isə zərif cinsin nümayəndələrinin işlə təminatına şərait yaradıb. Əsaslı şəkildə yenidən qurulan Şəmkir Tarix Diyarşünaslıq Muzeyi isə keçmişimizi qoruyub saxlamağa imkan yaradır. Şəmkir Yeni Göyçə Dağcəyir avtomobil yolunun tikintisi ilə rayon mərkəzi ilə Ucqar Dağ kəndlərinin əlaqəsi yaxşılaşdırılıb. Prezident İlham Əliyev Müdafiə Nazirliyinin Mobil Səhra Cərrahiyyə Hospitalının imkanları ilə də tanış olub. Şəmkir Aqroparkının logistika mərkəzinin açılışında iştirak edib. Respublika üçün mühüm əhəmiyyət kəsb edən Şəmkir Aqroparkı daxili bazarlarla yanaşı yerli məhsulların xaricə çatdırılmasına da zəmin yaradacaq. Prezident İlham Əliyevin Şəmkirə sonuncu səfərinin təəssüratlarını bölüşən ictimaiyyət nümayəndələrinin bir qrupu rayonun siyasi və mədəni həyatında fərqləndikləri üçün fəxri fərmanla mükafatlandırılıblar.